Esselamu aleyküm ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Elhamdülillah ellezî ce'alel hamde miftahan li zikrih ve sebeben lil mezîdi min fadlih ve delîlen alâ âlâihi ve azametih. Ve salatu ve selamu ala abdillahi ve resulih ve safiyihi ve habibih ve hafizi sirrih ve mübelliği risalatih seyyidina ve nebiyyina ve mevlana ebil gasim el mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed ve ala aliyyin emiril mu'minin ve ala al-hasan ve al-husayn ve aliyy ibn al-husayn ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve al-hasan ibn Ali ve al-hüccetil qaim el mehdi. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله size ve özüme ilahi takvaya riayet etmeyi tavsiye ederim. İslam'ın insan hayatına münasebeti hakkında danışırdık. Ve qeyd elədi ki, İslam insanlara həyatı sevdirir və həyatı müqəddəs bir şey hesab eləyir. Bu barədə ətraflı danışdıq, amma bəzi suallar var ki, sizin zehninizdə o suallar yarana bilər. O sual budur ki, biz deyə bilərik ki, biz həyatı sevirik onsuz da. Və həyatı sevdiyimizə görə də ölümdən qorxuruq. Sən də buradan deyirsən ki, həyatı sevmək lazımdır. Amma din bunu buyurur ki, insan ölümü sevməlidir, ölümə hazır olmalıdır. Bəs bu necə olur? Həm həyatı sevəsən, həm ölümü sevəsən. İnsan həyatı sevirsə, ölümü niyə sevir? Bu mümkün olur və yaxud mümkün olursa necə olur? Cavab budur ki, əslində kim həyatı sevirsə, həyatı sevdiyinə görə ölümü də sevir. Bu, bir-biri ilə ziddiyyət təşkil eləmir. Necə yəni, insan həyatı sevirsə, ölümü də sevməlidir və bir-biri ilə bunlar ziddiyyət təşkil eləmir. İzah eləyim. İzahı budur ki, insan həyatının mərtəbələri var. Bu fəlsəfədə də geniş danışılır, irfanda da geniş danışılır. Çox böyük bir mövzudur, mən çalışıram onu sadə dildə sizə anladım bugün. Həyatın mərtəbələri var. Həyatın ən aşağı mərtəbəsi dünya həyatıdır. Yəni, həyat enir, Hey Allah'dır, diri olan Allah. Həyat bəxş eləyir varlıqlara. Həyat gəlib dünyaya çatdıqda həyat sönük olur. Həyatın aşağı mərtəbəsidir dünya həyatı. Yuxarı qalxdıqca həyatın özünə, həqiqətinə yaxınlaşır insan. Günəşi misal çəkim. Günəş hərarət və nur mənbəyidir. Hərarətin və nurun mənbəyi gündür, günəşdir. Bu hərarət dünyaya gəlib çatdıqca zəifləyir. Amma bu hərarəti biz hiss eləyirik. Yerə gəlib çatdıqca zəifləyir. Günəşə yaxınlaşdıqca bu hərarət və nur çoxalır, artır. Ta gəlib o nurun mənbəyinə günəşə çatırsan. Ki çatmaq mümkündür, o qədər hərarəti var. Bir adam nura, hərarətə aşiq ola, dünyada yaşayır. Ona başa salsalar ki, bu hərarətin nurun mənbəyi günəşdir. Mən misal üçün bunu deyirəm. O günəşi sevəcək, eyni zamanda günəşdən yerə çatan şuanı da sevəcək. Düzdür, bu nurun şuanın aşağı mərtəbəsidir, zəifdir. Amma hər halda nur və hərarətdir. Hərarəti sevirsə, onun mənbəyini də sevir, ondan yerə gəlib çatan şuanı da sevir. Çünki eyni həqiqətin mərtəbələridir.
Eyni həqiqətin mərtəbələridir. Bir insan dünyada həyatı sevirsə, ona başa salırlar ki, bu həyatın bir mənbəyi var. Həy Allahın adıdır, yəni diri. Diri olan Allah bu həyatın mənbəyidir. Və bu həyatı başlayır paylamağa, paylayır ta dünyaya gəlib çatanda bu həyatın zəif mərtəbəsidir. Necə o işıq gəlir burada zəifləyir, hərarət zəifləyir, həyat da o mənbədən gəlir, burada zəif dərəcəsinə çatır. Və bura bizi göndəriblər ki, bu həyatın zəif mərtəbəsindən istifadə eləyək, yüksək mərtəbəsinə uzalaq, qayıdaq ora, dərəcələrini artıraq həyatın. Ona görə də insan həyatı sevir, dünya həyatın, dünya məhəbbəti deyil, bu başqa şeydir, qatışdırmaq olmaz, bu həyatın məhəbbətidir. İnsan həyatı sevir, həyatın mənbəyi olan Allahı sevir və o həyatın aşağı mərtəbəsi də olsa dünyada ki, insan dididir, yaşayır, bu yaşayışın özü, həyatın özü də onun üçün şirin olur. Düzdür, dünyada bu həyatın aşağı dərəcəsidir, amma hər halda həyatdır və bundan nərdivan kimi insan istifadə eləyir yüksək dərəcələrə çatmaq üçün. Ona görə də mömin adam dünya ilə vidalaşanda, yəni öləndə, sevinir, şad haldadır. Niyə sevinir? Çünki bu həyat aşiqidir. Həyatın da yüksək dərəcəsi oradadır. Amma eyni zamanda bu həyatla vidalaşanda bununla da hörmətlə vidalaşır. Çünki bu aşağı dərəcəli həyat vasitəsilə ora gəldi çatdı. İnsan bir nərdivanla bir yerə qalxırsa, ora məqsədə çatandan sonra nərdivanı təpiklə vurub aşırtmaz. Ona hörmət eləyər. Çünki onu ora çatdıran bu idi. Ona görə də insan həm dünya həyatı ilə möhtərəm şəkildə vidalaşır. Çünki bu həyatın bir mərtəbəsidir, bu da həyat aşiqidir. Eyni zamanda bu həyat onu daha yüksək həyata çatdırıb deyə, həm sevinci var, həm də qəmi var ürəyində. Yəni, hörməti və ehtiramı var. İnsanın dünyadan köçdüyü an belə olur. Ona görə bizə deyiblər hədislərdə ki, ölüm arzulamayın özünüzə. Ölüm arzulamayın. Heç vaxt deməyin, Allah məni öldür. Bu çox pis sözdür. İmamların yanında bunu deyəndə çəkindiriblər. Deyiblər, ölüm arzulamayın. Ölüm arzulamaq ədəbsizliyidir Allaha. Çünki Allahın verdiyi həyat nemətinə qarşı sayğısızlıq edirsən. Amma deyir ki, imamlar şəhidliyi arzulayıb. Şəhidliyi ona görə arzulayıb ki, şəhidliyi ölümdür, şəhidliyi diriliyidir. Allah yolunda öldürülənlərə ölü deməyin. Şəhidliyi elə bir məqamdır ki, insanı həyatın zirvəsinə qaldırır, həyatın zirvəsinə çatdırır. İnsan əslində həyatı sevdiyinə görə axirəti də sevir. Çünki axirət həyatı insan həyatının ən yüksək dərəcəsidir. İnsan həyatı sevdiyi üçün günaha nifrət eləyir. Niyə görə günaha nifrət eləyir? Ona görə ki, günah insanın həyatına zərər vurur, ruhu həyatına. Günah zərbə vurur. Mən keçmişdə bu misalı demişəm, günahın misalı belədir ki, insan elə bil bıçağı götürə özünü zədəliyə vura. Ruha günahın təsiri eyni ilə belədir. Ruhu yaralamaq deməkdir günah. Hədisdə var, naməhrəmə baxmaq şeytanın zəhərli oxudur ki, insanın ruhunu nişan alıb atır. O hər dəfə dəydikcə zərbə vurur ruha. Ağrısını hiss eləmir, deyirlərə qiyamətdə cəhənnəm əzabı, o nəyin əzabıdır? Elə bil narkozdan insan aylar başlayar bədən ağrımağa, öləndə özünə vurduğu zərbələrin ağrısını başlayır hiss eləməyə. Buna deyirlər cəhənnəm, cəhənnəm yəni bu. Cəhənnəm odu deyilən bir şey var, o bu deməkdir. O ağrı hiss olunmağa başlayır, o ağrını hiss eləməyə başlayır. Günah ona görə pisdir ki, ruhu öldürür və cəhənnəm ölülərin yeridir. Quranda oxumusunuz, la yəmutu fiha və la yəhya cəhənnəm haqqında. Buyurur, orada nə ölərlər, nə dirilərlər. Ölməzlər bioloji mənada sağdırlar, bədənləri sağdır. Amma bu həyatdır. Çünki ruhları ölüdür. Ruhları ölüdür. Bəziləri təəccüb eləyir ki, Allah adamı necə cəhənnəm aparır? Ərhəmər rahimin olan Allah.
Mehribanların en mehribanı olan Allah insanı necə cəhənnəmə apara bilər? Allah insanı aparmır. İnsan hayattan ruhunu məhrum eləyir deyə cənnət hayatında yaşaya bilmir. İstedadı öldürüb içində. Allahlıq bir iş yoxdur. İnsana deyərlər gəl keç bura, keçə bilməz. Çünki ruhunda cənnətdə yaşamaq istedadı yoxdur. Həyat istedadını itirib. Ölü vəziyyətdədir. Ruh ölü vəziyyətdədir. Din həyata dəyər verir. Dinin əsas sözü həyatdır. Dirilik verir insanlara. Həm fiziki mənada, həm mənəvi mənada. Ona görə də həyata qəsdi böyük günah sayır din. Haqsız yerə bir nəfəri öldürə çox böyük günahdır bu. Çünki həyat müqəddəsdir, ona təcavüz eləmək olmaz. Din həyata qəsd eləyənlərlə düşməndir. Həyata qəsd eləyənlər iki cürdür. Bir insanları öldürənlər, fiziki mənada məhv eləyənlər. Din bunlara düşməndir. Bir də insanların mənəvi həyatını təcavüz eləyənlər, ruhunu öldürənlər, bunlara da düşməndir. Bəzi insanlar var, zalim kimə deyirlər, zalim kimdir? Zalim o adamdır ki, insanların mənəvi həyatının qəsdinə dayanır. Qoymur insanlar insan kimi yaşasın. Dava bunlandır. İmam Hüseyin əleyhissalamın Yezidlə davası həyat davası idi. Çünki insanların ruhunun həyatına təcavüz edirdi. İmam Hüseyin həyatı xilas eləmək üçün onunla mübarizəyə qalxdı. Heç soruşmuşsunuz özünüzdən, niyə İmam Hüseyin ağlayırdı Aşura günü məsələn? İmam Hüseyin əleyhissalam Allaha deyir, mən səndən razıyam. Ölümü iftixarla qəbul edir. Əvvəldən deyir, mən şəhid olacam. Kim şəhid olmaq istəyir, gəlsin. Ölüm İmam Hüseyin üçün Allaha qovuşmaqdır. Əli Əkbər üçün də elədi. Əli Əkbərə deyir ki, səbr elə. Deyir, dodaqlarım quruyub susundan, susuzluqdan. İmam Hüseyin ağa deyir, səbr elə, indi Cəddün Peyğəmbərin əlindən su içəcəksən. O da deyir, canı bədənindən çıxmamışdan deyir, haza cəddi Rəsulullah, İmam Hüseynə deyir. Deyir, atacan, sən deyən düz oldu. Peyğəmbəri görürəm başımın üstündə dayanıb, mənə cənnət suyu verir. Bunun hamısını görür, amma ağlayır. Niyə ağlayır? Ona görə ağlayır ki, İmam Hüseyn görür ki, sahabələrin həyatına qəsd olunur. Həyat o qədər müqəddəsdir ki, o həyata qəsd olunmağını biganə qarşılaya bilmir imam. Axı, deyə bilərsiniz, bunlar cənnətə gedir, amma öldürənlərin məqsədi onları cənnətə göndərməkdir. Öldürənlərin məqsədi həyatı onlardan almaqdır. Və biri-birindən həyatı alırsa bu faciədir. İmam Hüseynin göz yaşının səbəbi budur. O zalımların gücü çatsaydı, ahirət həyatını da alardılar insanlardan. Ona gücləri çatmır. Onların məqsədi kimisə şəhid eləyib cənnətə göndərməkdir. Onların məqsədi həyata təcavüz eləməkdir. Həyatın hər mərtəbəsinə, həyat məsumların gözündə müqəddəsdir deyə həyatın itirilməsi, həyata qəsd olunması faciədir. Bilə-bilə ki, o cənnətə gedir, bu yandan ağlayır, uzadan ağlayır, gözyaşı tökür oğlunun, qardaşının cənazəsinin yanında. Həyatın müqəddəsliyi səbəb olur ki, imam bu mənzərəni biganə qarşılaya bilmir. İnsanın din istəyir ki, həyata mənəvi bağlılığı olsun. İnsan var olmağına sevinsin. Var olmağına. Var olmağının sevinci o qədər çox olsun ki, hər şeyi unutdursun, kiçiltsin onun üçün. Ən böyük neymət həyatın özüdür ki, insanlara verib Allah. İnsan bütün günü Allah istəyir ki, şad olsun ki, bəh-bəh, məni nə yaxşı ki, yaratdın. Məni yaratmışsan, mənə həyat vermişsən, həyatın yüksək mərtəbələri hələ qabaqdadır, bundan böyük nə xoşbəxtlik ola bilər. Ona görə bəla vaxtı bu insanlar narahat olmurlar. Çünki bəla kiçik bir şeydir. Əsas məsələ budur ki, mənə həyat verilib. Fikirlərini bu məşğul eləyir. Bu sevinç o qədər şiddətli olur ki, bəlanın ağırlığı insana təsir eləmir. Bəladan narahat olmur. Amma o insanlar ki, həyat bilmir nədir, həyatın özünə sevinmir, xoşbəxtliyi nədə axtarır? Kənarda. İstəyir kənardan bəzəsin həyatını. Hey yamaq vurur həyatına, zinət vurur, bəzək vurur, çöldən istəyir xoşbəxtliyi əldə eləsin. Xoşbəxtlik içərdədir. Həyatın, ruhun varlığı özü xoşbəxtlikdir. Maddi mənada misal çəkdir, birinin köhnə maşını var elə bil. O maşına bəzək vurur. Keçmişdə çox təbiiddə maşınları bəzəyirdilər. Əlavə şeylər yapışdırırdılar. Amma
daha yaxşısı nədir? Daha yüksək marka maşın alasan, maşının özünün keyfiyyətini dəyişəsən. Bunu köhnəni bəzəməkdənsə çöldən, mahiyyəti dəyişsin, təzə keyfiyyətli maşın alasan, həyat da belədir. Həyatın keyfiyyətini dəyişəsən, həyatı çöldən bəzəməklə insan xoşbəxt olmayacaq heç vaxt. Həyatın mahiyyətini dəyişəsən, dərəcəsini artırasan, maddi mənada yox, mənəvi mənada. Vücud və varlıq çox mühüm məsələdir insan üçün. İnsan sevinə ki, ilahi nə yaxşı ki, məni yaratmışsan. Cəmaat görə ki, bu həmişə sevincisindədir. Sual verirlər, nəsə bir xoş xəbər var, nəsə bir hadisə var qabaqda, yox. Qabaqda heç nə yoxdur. Olan artıq keçmişdə olub. Ən böyük hadisə baş verib ki, Allah mənə vücud bəxş eləyib. Məni yaradıb və bu yaratmaq artıq budur ki, mən heç vaxt ölməyəcəm. Və qarşıda bu həyatın yüksək mərtəbələri var. Həyatın eşqi bu deməkdir, dini nöqteyi nəzərdən. Keçmiş söhbətlərimizdə mən xatırlayıram, mən dedim, yad uzdadırsa, dedik ki, Allah üçün mühüm olan nədir? İnsan nəyə diqqət eləyir? Əməldən də mühüm budur. Fikir hardadır, nəyə baxır, hara diqqət eləyir? Bu çox mühüm məsələdir. Niyə deyirlər, zikir ən üstün ibadətdir, yəni Allahı yad eləmək. Yəni fikir Allahın yanında olsun. Mühüm olan budur. Namaz da bunun üçündür, oruc da bunun üçündür. Hamısı diqqəti ora yönəltmək üçündür. Və Allaha diqqəti hansı vasitə ilə yönəltmək olar? Həyat vasitəsi ilə. İnsan bir şeyə diqqət eləsin ki, mən varam, mövcudam, bu mövcudluğa şad olsun və soruşsun, bu həyatın mənbəyi kimdir? Ona desinlər ki, Allahdır. Ya hayyən qəblə kulli şey və ya hayyən bə'də kulli şey. Ya muhiyyəl məvtə və mumitəl əhya. Görsən, Allahdan danışır, ancaq həyatdan danışır. Ey, hər şeydən əvvəl diri olan, ey, hər şeydən sonra diri olan, ey, ölləri dirildən. Həyatın mənbəyi olaraq insan Allaha diqqət eləyir, Allahı sevir. Və insan həyatı sevməsə, mömin ola bilməz. Bilirsiniz, niyə görə? Çünki insan gərək həyatı sevsin ki, onun keyfiyyətini artırmaqla məşğul olsun. Həyatın keyfiyyəti necə artır? Hökmlərə əməl eləməklə, ibadətlərlə. Ona görə insan ibadətə can atır. Həyatın keyfiyyəti necə artır? Günahdan çəkinməklə. Ona görə Əl-Əl-Əsəlam buyurur ki, La həyata illa biddin, dinsiz həyat yoxdur. Həyatın dinlə nə əlaqəsi? Həyatın dinlə o əlaqəsidir ki, insan həyat aşıq olur, həyatı sevir. Həyatı sevən adam da istəyir onun keyfiyyətini artırsın. Keyfiyyətini artırmaq necə olur? Dini hökmlərə əməl eləməklə. Çünki həyat ruha bağlı məsələdir. Ruhun həyatı hökmlərə əməl eləməkdədir. Din insanı həyatın yüksək mərtəbəsində çatdırır. İnsan günah eləmir nə üçün? Çünki yaşamaq istəyir. Ruhunun ölümünə razıdır. Günah insanın ruhunu zəiflədir, öldürür. Hər dəfə günah eləyəndə elə bil ki, zərbə üstündən birinə zərbə vurasan, vurduqca həyatı zəifləyir, ruh da belədir. Hədisdə var, Peyğəmbər buyurur ki, hər adam hər dəfə bir günah eləyəndə ağıldan bir hissə onu tərk eləyəcək və heç vaxt qayıtmayacaq. Ağlı sən həyat kimi tərcümə elə, çünki insanın həyatı onun ağlıdır, ruhudur. Tövbə eləyərsən, bağışlanarsan, cənnətə də gedərsən, amma bir şey itirdin ki, bir enerji getdi ki, o da bərpa olunmayacaq. Günah ona görə pisdir ki, insanın ruhu həyatına qəsdi. La yərcu iləy əbədə, Peyğəmbər buyurur, ondan bir ağıl gedər ki, heç vaxt ona tərəf qayıtmaz. Həyat o qədər İslam baxımından hörmətlidir ki, günah cinayət sayılır. Dünyavi hüquqda necədir? Biri-birini vurursa cinayət eləyib. İslam hüququnun bir fərqi var ki, İslam buyurur, bir insan öz ruhunu da vurubsa, o da məsuliyyət daşıyır, cinayət eləyib. Dünya hüququ bunu nəzərə almır. Dünya hüququnun yalan danışmaqla bir şey yoxdur. Qeybət eləməklə bir şey yoxdur. Kiməsə mən ziyan vuranda dünya hüququ gəlir mənim yaxamdan yapışır ki, sən cinayət elədin. Amma dini hüququn bir fərqi var, din buyurur, öz ruhuva da zərbə vurmağa haqqın yoxdur. O da cinayətdir, onun da cəzasını çəkməlisən. Din niyə bu qədər deyir və hər cümə gəlir bura, mənə vacibdir.
xətib cümə namazında danışana vacibdir. Hər xütbədə desin, usikum və nəfsi bi təqvallah. Bu xütbənin şərtidir. Sizə və özümə ilahi təqvaya riayət eləməyi tövsiyə edirəm. Hər həftə ən azı insanlar bir dəfə bu sözü eşitməlidirlər. Yəni günahdan çəkinin. Niyə bu qədər təkid olunub? Çünki günah insan ruhunu öldürür. İslam insanın həyatına o qədər hörmət eləyir ki, insan ruhunun öldürülməsinə razıdır. Ruha zərbə vurmaq onu zəiflətmək cinayətdir. Ona görə bu qədər günah pislənib. Hansı alimin yanına gedirsən nəsihət elə bir söz dedi, günah eləmə. Günah eləmə. Qalan şeylər hamısı düzələcək. Günah eləmə, təsirini görəcəksən. Çünki günah zəiflədir, qoymur hədəfə çatasan. Və bir məsələyə sözümü nəticəsinə gəlib çatmaq istəyirəm. Vaxtınızı çox almayayım. Bir məsələyə işarə eləyim, icazə versəz sözümü tamamlayayım. Bəzi insanlar o qədər diridirlər ki, başqalarına da diriliyi bəxş edirlər. Bu istisna insanlardır. Din niyə deyir ki, salih adamlarla əlaqə yaradın? Niyə bunu deyir? Çünki bəzi insanlar var, o qədər diridirlər. O qədər həyatın yüksək mərtəbəsinə çatıblar. Həyatdan bəhrələri o qədər çoxdur ki, başqalarına da diriliyi bəxş edirlər. Ölüləri dirildirlər. Necə Quranda deyir, İsa Allahın izni ilə ölüləri dirildərdi. Mənəvi baxımdan da belədir. İnsanlar var, dirilik suyudular. Allah həy sifətini, muhi sifətini, dirildən sifətini onlara verib. Onların bir baxışı ölü qəlbəri dirildir. Niyə deyir İslam bizim məzhəbimiz bu qədər təkid edir? Əhl-i beyt, niyə bəzilər deyir? Çox şişirtmişsiniz bu məsələni. Niyə hər sözünüzün axırı gəlir əhl-i beytə bağlanır? Çünki Allah həyatı bu insanlar vasitəsilə bizə ötürür. Bunlar olmasa həyat yolu ruhun qabağında bağlıdır. Tohid gəlib əhl-i beytlə nəticələnməsə həqiqi tohiddir. Diriliyin mənbəyi olan insanlar var ki, onlar diriliyi paylayır insanlara. Bir dənə hədis var, qəribə hədisdir. Buyurur, mənim əhl-i beytimin misalı su misalı kimidir. Su nədir, əhl-i beyt nədir? Su niyə deyir buna? Çünki su həyatın mənbəyidir, diriliyin mənbəyidir. Hansısa bir tanınmayan göy cismini kəşf eləyəndə birinci maraqlanırlar. Su var, su varsa deməli həyat var. Su dirildir. Quran da buyurur ki, və cəalna minəl ma kulli şeyin həy. Buyurur ki, bütün canlıları sudan yaratdıq. Su həyatın mənbəyidir. Və yaxud və Allah ənzələ minəs səmai maən fə əhya bihil ərzə bə'də maltiha. Buyurur Allah göydən suyu yerə endirir ki, ölü torpağı dirilsin. Su misalını təsadüfü demir. Su ki dirildir ölüləri, həyat bəxş eləyir, su həyatın mənbəyidir deyə Peyğəmbər buyurur, mənim əhl-i beytim su kimidir. Onlara bağlanmasan həyat bilməzisən nədir. Çünki onlar həyatın ən yüksək dərəcəsindədir. Onlarla təmas kifayət edir ki, insanın ruhu dirilsin. Nə qədər mənəvi baxımdan dirilib insanlar əhl-i beytin qapısında. Mən çox danışmışam keçmişdə, eşitmişsiniz. Bəzən bir dənə baxış, əl-əl-əsəlamın bir baxışı bir insanın taleyini dəyişib. Bir baxış kifayət edib. İmam Hüseyn ağanın bir baxışı, birinə bir salam verməsi ölü ürəyini dirildi bu insanın. Çox bunu danışmışam sizə. Peyğəmbər durur gedir Taif şəhərinə, Məkkə ziyarətinə gedən adamlar görüb Taifin işarəsi var. Taif Məkkədən aralı yerdir. Tək tənha durub yola düşüb Peyğəmbər gedib Taifə. Taifə də gedib bəlkə də peyğəmbərliyi dövründə ən çox əziyyət olunduğu, təhqir olunduğu yer Taif şəhəridir. Taifin cəmatı hidayət olmayıblar. İndiyə qədər də heç belə çox yaxşı yer sayılmır. Peyğəmbər durur tək tənha gedir Taifə. O qədər daş atırlar, o qədər vururlar Peyğəmbəri. Ağ köynəyi qana boyanır, qırmızı rəngdə görünür qıraqdan. Elə bil, qırmızı köynəyi geyinir. Bundan kifayətlənmirlər, təhqirlər yağdırırlar, o qədər döyürlər, vururlar, təkdir, tək. Oturur bir daşın üstündə, bir nəfər deyir, gördüm bu adam, mən tanımırdım bu kimdir. Gördüm, buna çox əziyyət verdilər, insan kimi ürəyim yandı. Gedim, buna bir kömək eləyim, dedim, ağa istəyibiz nə dedi, mümkünsə su gətir, su istəyirəm.
Deyir, mən suyu gətirdim, su qabını ona verəndə birdən gözlərim gözlərinə sataşdı. Gözüm gözünə sataşdı, diz üstü oturdum yerə. Dedim, siz kimsiz? Qısa söhbətdən sonra İslamı qəbul elədim. Bir kafirlər yaşayan bir məmləkətdə bir adama dirilik vermək üçün peyğəmbər tək durur gedir o insanlar o insanı diriltmək üçün. Alim deyir ki, mən tədqiq elədim, gördüm niyə gedib, dəlil bundan başqa bir şey tapmadım. Gördüm orada bir dənə adam varmış ki, dirilmək istəyirmiş, yolunu bilmirmiş. O dirilik suyu ona dəyən kimi həyat əldə eləyir, dirilir. Peyğəmbərin həqiqəti, mahiyyəti budur. İmam Musa Kazım gedir Bağdat küçəsi ilə, görür bir evdən çalıb oxumaq, oynamaq səsi gəlir. Bir nəfər də gəlib, üzr istəyirəm, zibil atır evin həyətində. Bilir ki, bu evin xidmətçilərindəndir. Baxır, deyir ki, bu evin yiyəsi kimdir, azad adamdır ya quldur? O cavab verir ki, təbii ki, azad adamdır. Bişirdi bu evin yiyəsi, Bişir o adamın adıdır. O məşhur adamdır, imkanlı adamdır. Bu böyük bir imarətin sahibi təbii ki, quldur, azad adamdır. İmam baxır, deyir, bəllidir ki, azad adamdır. Allaha qul olsaydı, belə məclis təşkil eləməzdi evində. Bunu deyir, gedir. Bu xidmətçi qayıdır evinə, sahib soruşur ki, harada yubanmışdın, deyir, bir ağa gördüm, belə sözlər mənə dedi. Danışır ona. Deyir, onun əlamətləri sayır, deyir, o Musa ibn Cəfərdir. Deyirlər, tarixdə yazılıb bu, tarixdə qeyd olunub. Bu, ayaq yalın qasır, fürsət tapmır ayaqqabısını, çarığın giyinsin. Ayaq yalın qasır, küsədə imamı tapır, deyir, ağa, siz nə buyurmuşsunuz? Deyir, mən belə demişəm, demişəm, qul olsaydım, belə yaşamazdım. Deyir, ağa, istəyirəm bugündən Allaha bəndə olan. Mənə yolunu öyrət. O bəndə olan dəyişir, əvvəlki adamdan əsər əlamət qalmır. Ona görə Harun götürür onu zindana atanda, imam soruşur, axı mənim günahım nədir? Deyir, vücudu ki zəmbun, sənin varlığın günahdır. Çünki sən varsan, ölüləri dirildirsən, bunlar ki həyatın qənimidir, bunların xoşu gəlmir belə adamlardan. Özləri həyatın qənimidir deyə o insanlara zülm eləyirlər. Bugünkü imamların qəbri ilə mübarizə aparırlar. Dastanlar, kitablar, uydurma sözlər yazırlar. Şirkdi, filandı, filandı. Hamısı məqsəd budur ki, insanlar o həyatın mənbəyindən ayırsınlar. Çünki İmam Hüseynin qəbrinin daşı da insanların taleyini dəyişib. Kərbəlaya gedib bir adam bir dəfə ziyarətlə həyatının bütün istiqaməti dəyişib. Çox belə misallar var, çox, həddən artıq çox. Ona görə mübarizə aparırlar. Peyğəmbəri təhqir eləyir. Məqsəd budur. Məqsəd budur ki, onu gözdən salsın, ondan insanları ayırsın, qopartsın. Düzdür, bu acı hadisədir və insanlar gərək buna narahat olsunlar müsəlmanlar. Amma eyni zamanda keçən dəfə də dedim, bu bir müsbət məsələnin müjdəsidir. Bir adamın sözü qutaranda söyüş söyməyə başlayır. Bəllidir ki, dinin qabağında, İslamın qabağında söz qalmayıb danışmaq. Odur ki, söyüşə keçiblər. Onun da nəticəsi olmayacaq. Ona görə müsəlmanlar gərək ayıq sayıq olsunlar ki, hansısa bir düşünülməmiş addımlara getməsinlər. Əslində, məqsəd odur. Məqsəd odur. Bu işlərlə istəyirlər o həyatın mənbəyindən insanları ayırsınlar. Bunlar olmasa insanlar dirilik əldə eləyə bilməz, həyat əldə eləyə bilməz. Ona görə deyiblər, din, elmi kişilərin dilindən öyrənin, kitabdan yox. Get bir paç adam tap, tapsız mənə də deyim, mən də gedim onun yanına. O ünvanı adam tapa bilər ki, bir dənə baxışı ilə, sözü ilə insanda dəyişiklik yarada bilsin. Paç insanlar, onların dilindən, onlarla təmasda olmaq insanı dirildir. Deyir, bir tələbəsi danışır, deyir, mənlə belə bir iş gördü, Ayətullah bəha etdiyini deyəsən. Deyir, elə bir iş gördü ki, mən qeybət eləyə bilmirdim. Yəni, bir sözü ilə qeybətin mənbəyini mənim ürəyimdən çıxartdı. Qeybətə səbəb olan xislət var, onu çıxartdı ürəyimdən. Deyir, istəsəm də qeybət eləyə bilmirdim. Ayətullah Əllamə Qazi. Əllamə Qazini tanımayan adam yoxdur İslam aləmində. Əllamə Qazi o qədər pak insan olub ki, mən bunu sizə demişəm, bir dənə tələbəsi yoxdur ki, adı adam olsun. Əllamə Təbətəbai onun tələbəsidir.
Ayetullah Behçet onun tələbəsidir. Bütün tələbələrinin hamısına bax, hamısı mərifət sahibi olan insanlardır. Bunun nəfəsi kimə toxunursa dəyişirdi o insan. Deyir, küçə ilə gedir, bir nəfər küçədə Qasım adında bir nəfər Nəcəfdə yaşayırmış. Günahda məşhur olan insanlar, keçmişdə də demiş, insan var günahkardır, bir də var ki, günahdan danışanda o yada düşür ki, ya filan kəs, belə bir adam, Qasım. Amma bir şey var ki, buna hörməti var. Hər dəfə ağa keçəndə dayanır, salamun aleykum, ədəblə salam verir. Ağa bir gün dayanır, deyir ki, səndən xahişim var, bir dənə xahişim var ki, namaz qıl. Elə bil ki, ən günahkar bir insana deyir, bunu gülmək tutur. Deyir, mən hara, namaz hara, mən namaz qılsam, qıla bilmirəm axı mən namaz. Deyir, yox, səndən bir xahişim var, kişi kimi söz ver, bunu eləyəcəksən. Sonra özün bilərsən, eləyirsən, elə eləmirsən, eləmə. Deyir, buyurun, deyir, bu gecə dur, gecə namazı qıl. Qəribə söz deyir. Vacib namazın qılmayan adamdır. Ruhun təbibi olmaq belə bir şeydir. Dur, gecə namazı qıl. O deyir, mən gecə gəlirəm, gecənin axırında hələ yuxuya gedirəm mən. Mən necə durum, necə namaz qılım? Deyir, niyyət elə bir saat, hansı saatda istəyirsən. Sən niyyət elə, yat, mən səni oyadaram. Deyir, ağa, məsələn saat 4-də, məsələn deyirəm. Deyir, gedir. Gedir, bu gəlir gecə, yenə də öz keyfindən məşğuldur. Gecə gəlir, yatır, düz dediyi vaxtda, niyyət elədiyi vaxtda yuxudan oyanır. Elə bil kimsə bunu oyatdı. Oyanır, deyir, hə, kişiyə söz vermişəm, durum da namaz qılımda da, neyim? Durur, gedir, hovuza tərəf dəst namaz almağa. Özü danışır, deyir ki, hovuza çatdım, hovuzun suyuna baxanda halım dəyişdi. Gözün zilliyir göyə, deyir, ilahi, mən səndən çox uzaq düşmüşəmmiş, indi başa düşdüm. Elə bəndələrim var, hər gecə bu vaxtlarda sənin qapıva gəlir. Sən onları qəbul edirsən. Səni and verirəm o bəndələrin hörmətinə ki, mən günahkarı da bağışla. Ondan dəyişir, təqvada, zöhddə, misal çəkəndə Qasimdən danışırlar. Dünənəcən günahdan danışanda bu yada düşürdü. Bundan sonra imandan danışanda bu yada düşür. Təqvadan danışanda bu yada düşür. Bir alim deyir ki, bir nəfərdən soruşdum, bir mərifət əhlindən. O alim indi diridir. Özü yaşayır. Deyir, bir mərifət əhli var. Ondan soruşsam, bu mərifətə necə sahib oldun? Deyir, heç nə, mən çox günahkar idim. Bir küçədə gedirdim. Birdən gördüm, cənazə qaldırırlar. Baxdım, gördüm, cənazə dedim. Kimin cənazəsidir? Dedilər, bu arif adam olan Şeyx Murtəza Zahidin cənazəsidir. Deyir, onun cənazəsini yerdən qaldırmaq mənzərəsi məni dəyişdi. O dəyişəndə dəyişdi. Özü ölənəcən deyirmiş ki, bir ölü məni diriltdi. İnsan diri olarsa cənazəsi də insanlara dirilik bəxş eləyir. Qəbrinin daşı da insanlara həyat bəxş eləyir. Ona görə deyiblər ki, fəzilətli insanlarla get-gəl öz olsun, onların nəfəsi sizə toxunsun, onlarla əlaqə öz olsun, əhl-i beytlə ünsiyyət öz olsun, gündə iki rikətdə olsa, hansısa birinə hədiyə namazı qılın, üzü qibliyə deyanın bir cümlə ilə salam verin, ziyarəti aşura oxuyun, nə vasitə iləsə onlarla bir təmas olsun ki, o ölü qəlbləri dirildən insanlardır. Həyatın uca mərtəbələrinə çatmaq üçün insan həyatdan bəhrələnən insanlara bağlanmalıdır. Ona görə əhl-i beyt məhəbbəti bu qədər önəmlidir ki, buyurur, Qulla əsəlikum əleyhi əcrən illəl məvəddətə fil qurba. Buyurur ki, dinən Peyğəmbər, dəvətimin əvəzində sizdən heç nə istəmirəm cəmaata deyə. Dinən ki, ancaq mənim əhl-i beytimi sevəsiniz. Çünki bu məhəbbət olsa dirildəcək, kifayət eləyəcək. Bu məhəbbət hər şeyə ehtiva eləyir. Hər şey bu məhəbbətin içindədir. Əhl-i beyt məhəbbəti bütün bu dinin həqiqətidir. Dinin ruhudur ki, insan ruhuna da həyat bəxş eləyir. Əudu billəş minəş şeytanir racim. Bismillahirrahmanirrahim. İnna əqtəynəkəl kəvthər fəsallilli rabbikə vənxar. İnna şəniəkə huvəl əbtər. Sadəqəllahu ləhəm.